Fevralın 23-ünə gözlənən hava proqnozu açıqlandı. Milli Hidrometeorologiya Xidmətinin verilən xəbərə görə, Bakı və Abşeron yarımadasında havanın bəzi yerlərdə arıb yağışlı olacağı gözlənir. Mülayim şimal şək küləyi esəcək. Havanın temperaturu gecə 2-4 dərəcə isti, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm cıvıq olacaq. Nisbi tutubə 80-90% olacaq. Azərbaycan rayonlarında hava şəraitinin əsasən dağlıq və dağətəy rayonlarda arıb yağışlı olacağı, qar yağacağı gözlənir. Arıb dumanlı olacaq, mülayim çəkkilə esəcək. Havanın temperaturu gecə 2-6 dərəcə isti, gündüz 7-11 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə aşağıda, gündüz 3 dərəcə aşağıdadan 2 dərəcə idi isti olacaq.